Ben nazirin ne demesini ben müzakirelemirəm. Ben mekteplerde vəziyyəti müzakirəliyim. Deyirəm, nazir dediğini belə də yozublar, belə də yozublar. Ben ona karışmıyorum. Ben deyirəm ki, mekteplerde fakt göz qabağındadır. Bu mekteplerde, bak bu nazir gəlində de, bundan əvvəlki nazir dövründə de rüşvət necə var idi, ericə devam edir. Müəllimlər ad günü, nə bilim mən, bayram payı, onu, bunu, bu gündə pul yığılır. Yer, ibtidai sinif uşaqları məktəbə pul aparır. Yerə faktların listəsindən bağlı siz hüquq mühafizə orqanlarına müraciət eləmişsiniz ki, bax, filan məktəblə filan hadisə. Gəlin vətəndaş olaraq, mübariz vətəndaş olaraq, belə rəqamlara qarşı mübariz aparaq. Nəvəniz, evladınız, yaxınınız, kim varsa, belə bir hal olubsa, siz nə vaxt müraciət eləmişsiniz də? Azərbaycan prezidenti deyir ki, korrupsiya qarşı mübarizə ümumi ictimai işimizdir. İndi buyurun o faktlardan danışaq. Görək necə belə əməl eləmişsiniz. Çox sağ olun. Görünən daha bələdçi lazım deyil. Bax orada yazsınlar. Yox, görürsünüzmü? Yaşad Musayev. Yox, yox, yox. Hikmət müəllim. Məsələ konkret müdürlüyə gələndə, yəni bizdən hər birimizdən vətəndaş mövqeyi tələb olunanda biz görünən dağdan. Mən vətəndaş mövqeyimi bildirirəm. Bax buradan deyirəm. Görünən dağdan danışaq. Buradan deyirəm. Nazirdən barədə. Bu ictimai rəy sayılmırmı Hikmət bəy? İctimai rəy onu deyir. Burada məsələn deyilənlər, publik şəkildə səsləndirilənlər də bir şikayət sayıla bilərmi? Çünki izləyirlər, monitorinq keçirdilər, deyilmi? Geniş auditoriyamız var və bundan iddialar irəli sürür mənim hörmətli dostum Yaşat bəy deyir ki, məktəblərdə rüşvət var. Bəli. Yəni indi bax bu nə vəzifə yaradır? Azərbaycan hüququnda qeyd olunur ki, mediada gedən hər hansı bir informasiya cinayət işinin başlanması üçün əsas olmalıdır. Bir dəqiqə. Siz deyirsiniz, sözümü kəsdiniz. Hüquq mühafizə orqanları araşdırsın. Yaşad Musayev deyir, məktəblərin əksəriyyətində rüşvət var. Məsələn, aşağıda yuxarı. Siz kim iddia edirsiniz? Azərbaycanda orta məktəblərin əksəriyyətində rüşvət var. Təhsildə pulludur. Budur. Bu dediyiniz hüququn prinsipi. Hüquq mühafizə orqanları araşdırma aparsın. Məsələn, siz deyin ki, filan sayılı orta məktəbdə. Yox, yox, Hikmət bəy. Bunları mən bilmirəm. Bax, artıq o zaman siz vətəndaş mövqeyi nümayiş etdirirsiniz. Siz siz Eşək bəyin dediklərinə razılaşmırsınız. Biz, gəlin mən bu şeyi dəqiqləşdirim. Mötərizə üçün deyil. Rüşvət var yoxsa yox Azərbaycan məktəblərində? Bəs rüşvət yoxsa biz kimə qarşı mübarizə aparırıq? Belə rüşvət onlara qarşı mübarizə aparırıq. O zaman sizin fikirləriniz üstə düşür. Rüşvət yoxsa biz bu qədər insanları necə həbs etdik? Həmişə onda sizin müraciət edin. Hüquq mühafizə orqanlarına rüşvət var. Mən də belə məlumat olan kimi dərhal müraciət edirəm. Eləmiyibsiniz. İndi siz müraciət edin görək. Yox, eləmiyibsiniz. Belə ictimai rəyi ümumi belə qararlama, bu boyda auditoriya.